Bakı-Tbilisi Qars dəmir yolu xəttinin Gürcüstan-Salka rayonundan keçən seksiyasında texniki xidmət qatarı relsdən çıxaraq aşıb. Mayın 26-sında baş vermiş qəza nəticəsində bir nəfər, Səlyan rayonu sakini, maşinist köməkçisi kimi çalışan 40 yaşlı Sadıqov Ruslan Ramizoğlu dünyasını dəyişib. Daha 3 nəfər isə xəsarət alıb. Qeyd edək ki, ölən şəxslə yanaşı xəsarət alanların da Azərbaycan vətəndaşları olduğu bildirilir. Gürcüstan Dəmir Yolları Xidmətinin açıqlamasına görə, Dəmir Yolu Xəttinin sözü gedən seksiyasında tikinti işləri Azərbaycan Dəmir Yolları Şirkəti tərəfindən aparılır. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti də baş vermiş hadisə ilə bağlı məlumat yayıb. Qeyd edilib ki, Bakı-Tbilisi-Qars Dəmir Yolu Xəttinin Gürcüstan ərazisindən keçən sərt aşırımlı Tirialeti-Salka mənzilində aparılan təmir bərpa işləri zamanı hərəkətdə olan manevr teplovozunun qəfil reisdən çıxması nəticəsində Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin Gürcüstan filialının bir nəfər əməkdaşı, maşinist köməkçisi dünyasını dəyişib. Manevr teplovozunun digər ekipaj üzvlərinin səhhəti isə normaldır. Əlavə xəsarət alan olmayıb. Hazırda hadisənin baş vermə səbəbləri araşdırılır.